Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtıdır. Sizlə mənəm Kamil Eldaroğlu. Real intervyuda bu dəfə biz aqrar sığortanın prinsiplərini müzakirə edəcəyik. Qonağım isə Aqrar Sığorta Fondunun İdarə Heyətinin sədri Fuad Sadıqovdur. Fuad müəllim, hər vaxtınız xeyir olsun. Xoş gördük. Hoş gününüz olsun Kamil. Fuad müəllim, istərdim ilk öncə bizə aqrar sığortanın prinsiplərinə bağlı məlumatlar verəsiniz. Çox sağ olun. Təşəkkür edirəm dəvətinizə görə. İlk öncə onu qeyd edeyim ki, bugünə qədər Azərbaycanda aqrar sığorta mexanizmi kommersiya əsaslı fəaliyyət göstərirdi. Yəni, özəl sığorta şirkətləri tərəfindən xidmətlər təklif olunurdu fermerlərə və bu xidmətlərin mənfəətlindən, zərərindən asılı olaraq növbəti illərdə sığorta şirkətləri qərar verdilər ki, bu xidmətlər davam eləyək, eləməyək. Yeni mühitdə, yeni aqrar sığorta sistemində kommersiya əsaslı deyil bu münasibətlər, qeyri-kommersiya əsaslıdır. Yəni, dövlət tərəfindən mərkəzi təşkilat yaradılıbdır, aqrar sığorta fondu. Və qeyri-kommersiya əsaslı olmaqla yanaşı dövlət özəl əməkdaşlığı prinsipləri özündə əks edətdir. Bir tərəfdə dövlət fond yaradıbdır, digər tərəfdə isə özəl sektor olan sığorta şirkətləri sistemdə çalışır. Yəni, yeni mühit ondan fərqlənir ki, qeyri-kommersiya əsaslıdır və dövlət özəl əməkdaşlığını əks edətdirir. Ümumilikdə, aqrar sığortada hansı bitkilər və heyvanlar sığortalanır və hansı risklərdən qoruyur? Buna dair 2019-cu ildə Nazirlər Kabineti tərəfindən müvafiq qərarlar qəbul olmuşdu və ilkin mərhələdə aqrar sığortanın əhatə dairəsi yalnız 14 bitki və bitki məhsullarının sığortalanması ilə kifayətlənəcək, iri buynuzlu heyvanların sığortalanması və akvakultura məhsullarının balıqların sığortalanması olacaqdır. Və risklərə gəldiksə burada təbii fəlakətlərdir. Doludur, qasırğadır, fırtınadır, zəlzələdir, yanğınlardır, bitki xəstəlikləri, ilan sancmaları, vəhşi heyvanların hücumlarıdır, üçüncü şəxsi qərəzli hərəkətləridir. Yəni, özündə bunları əhatə edən risklər olacaq, yəni xidmət kimi təqdim olunacaq istehlakçılara. Yadımda da noyabr ayının 3-ü idi. Cəbhədə, xüsusilə də Tərtərdə ilk aqrar sığorta müqaviləsi fermerlə imzalandı. O vaxtdan bu tərəfə necə? Fermerlərdə sığortaya maraq varmı? Qeyd edeyim ki, bu həqiqətən ilk müqaviləmiz Tərtərdə, Qarabağ bölgəsində oldu. Bizim üçün çox belə bir xoş oldu ki, işğaldan azad olmuş torpalara yaxın bir ərazidə baş verdi bu. Bundan sonra kifayətlər maraq fermerlər tərəfindən böyüdü. Bizə çağrı mərkəzimizə kifayətlər müraciətlər olur. Hətta, belə deyim, bitki, sığortalanacaq bitkilərin siyasında olmayan predmetlərin, yəni bitkilərin sığortalanmasına dair də müraciətlər olur. Kifayətlər maraq böyükdür. Yəni, deyim ki, istehlakçılar burada özləri üçün bir təminat, qaranti mexanizmi gördüyündən maraq göstərirlər. Maraq demişkən, Fuad müəllim, əsasən bu fermerlər daha çox nəyi sığortalamağa çalışırlar? Sözün açığı, yəni fəaliyyəti yeni başladığımızı nəzərə alaraq bunun statistikasını gətirmək düzgün olmazdı. Lakin ilk müqavilələrimizin əksər üstünlüyü heyvanların sığortalanmasına bağlıdır. Yəni, ölkə ithal olunan iri buynuzlu heyvanların sığortalanması da maraq böyükdür. Lakin nəzərə alsaq ki, indi əkin sezonu başlayacaq yeni ildən. Daha çox bitkilərin sığortalanmasına növbəti dövrlərdə maraq daha böyük olacaq. Ona görə ki, həm predmetlərin siyasi genişdir, həm risklərdir, doludur, yanğındır və bitki xəstəlikləridir. Buna dair düşünürük ki, növbəti dövrlərdə bitkilərin sığortalanması maraq daha geniş olacaq, daha böyük olacaq. Az öncə siz dövlət dəstəyi ilə bağlı məsələyə toxundunuz. Mənim üçün maraqlıdır. Dövlət dəstəyi burada özünü hansı formada göstərəcək? Dövlət tərəfindən fermerlərə təqdim olunan subsidiyalarla yanaşı sığortaqlarının 50% dövlət tərəfindən ödənilməsi də nəzərdə tutulubdur. Yəni, misal üçün, bir fermer öz heyvanını sığortalayır və 300 manat sığorta haqqı eləyirsə, bunun 150 manatı fermer tərəfindən ödəniləcəkdir. Qalan hissəsi isə, yerdə qalan 150 manatı birbaşa dövlət tərəfindən aqrar sığorta fonduna ödəniləcəkdir. Yəni, beləliklə, sığorta dəstəyi 50% olacaq dövlət tərəfindən. Ümumilikdə yəqin ki, bu bizim izləyicilərimiz üçün çox maraqlı olacaq bu sual. Tariflər məsələsi ilə bağlı sual vermək istərdim. Ümumilikdə, belə deyək, aqrar sığortada tariflər necədir? Yəni, bir fermer ya da sahibkar bir əkin sahəsini yaxud da heyvanını sığorta etdirmək üçün nə qədər miqdarda vəsait ödəməlidir? Neçəyə başa gələcək?
Ama istedim bunu misal şeklinde biraz detallı deyelim ki, bize bakan izleyicilerimiz, fermerlerimiz de bundan tam bu meseleden agah olsunlar. Demek mesele belədir. Ölkə ərazisində fərqli bir bitkinin sortalanması, mesela buğdanın sortalanması üzere ölkə üzrə risk zonalarından asılı olarak fərqli qiymətlər olacaq. Ama ölkə üzrə orta tarif, mesela buğda üzrə 1.8% civarındadır. Yəni, misal üçün, bir hektar əkin ərazisinə sahib olan fermer orada 1000 manatlıq bir məhsuldarlıq gözləyirsə, sığorta haqqısı bunun 18 manat təşkil edəcək. Mən buğdanı misal gətirirəm. Və 18 manatın 9 manatı dövlət ödəyəcək, 9 manatını fermer ödəyəcək. Və yaxud heyvanların sığortalanması üzrə bir 5000 manatlıq dəyəri olan ölkə xaricindən gətirilən heyvanın sığortalanması olacaq, tutaq ki, 300 manat və 450 manat civarında. Bu da ondan asıl olacaq ki, yenidir, təqdim olunan xidmətlərin əhatəsinin genişliyindən asıl olacaq. Yəni, siz soruşdunuz ki, tariflər nədən fərqli olacaq? Ölkədə iqlim şəraitindən, əkin ərazisinin yerləşdiyi ərazidən asıl olaraq tariflər dəyişəcək. Misal üçün, Azərbaycanda son 10 ildə dolu düşən günlərin sayı ən çox Gəncə-Qazax zonasına düşür. Yəni, bu risk xəritəsində Gəncə-Qazax zonasında dolu riski kifayətlər, yəni təbii fəlakətin olması kifayətlər böyükdür. Ona görə mərkəzi aranla Gəncə-Qazax zonasının arasında sığorta tarifləri fərqlənəcək. Misal üçün, birində 1% olacaqsa, digərində 2% olacaq. Yəni, buna dair də biz məhsulun şərtlərini artıq internet səhifəmizdə təqdim eləmişik və fermerlər tanış ola bilərlər ki, öz əkin əraziləri haradadır, bunu neçəyə sığortalaya bilərlər, nədən sığortalaya bilərlər? Yəni bu bölgələr üzrə dəyişəcəkdir, onda tamam, tariflərin qiyməti. Tamam, doğrudur. Yəni dediyim kimi, Gəncə-Qazax zonasında dolu günlərin sayı çox olduğundan də təbii fəlakətlər harada daha çoxdursa, risk harada çoxdursa, orada da qiymət fərqli olacaq. Yəni az öncə, indi vurguladınız ki, məsəl üçün, risk olan sahələrdə tariflər də aşağı olacaq. Təbii ki, söhbət əkinçilikdən gedirsə, amma heyvandarlığı da nəzərə almaq lazımdır. Bu, hansı formada tənzimlənəcək? Heyvanlarda, belə deyək də, orada qiymətlər fərqlənəcək əsasən təqdim olunan xidmətlərdən. Yəni, misal üçün, dar təminatlı bir paketlər olacaq və geniş təminatlı. İstehlakçı istəyəcək ki, misal üçün, öz heyvanını 5 dənə riskdən sığortalasın və yaxud bir 10 dənə riskdən sığortalasın. Bundan fərqli olaraq tariflər 6-9% civarında dəyişəcək. O da deməkdir ki, bir heyvan sığorta haqqısı 300 manat və yaxud 450 manat arasında dəyişəcəkdir. Burada əsasən istehlakçıların alacağı xidmətin genişliyindən, əhatəsindən asılı olacaq. Ümumilikdə, aqrar sığorta fermerlərə əlavə hansı faydalar gətirəcək? Məsəl üçün, bizdə fermerlərdə əsas kredit məsələlərində bəzi problemlər yaşayırdılar, amma aqrar sığortadan sonra bu dəyişəcəkmi? Qeyd edelim ki, fermerlərə bu kifayətlər müsbət təsir olacaq. Misal üçün, bilirsiniz ki, ildən ilə fərqli nəticələr olur. İnsan 2 il əkir, becərir, bir mənfəət əldə edir. Üçüncü il təbii fəlakət nəticəsində bütün qoyduğu investisiyalar itirilmiş olur. İlk öncə də bu aqrar sığorta mexanizmindən istifadə edəcək təqdirdə fermerlərin bu sahədə uzun müddətli və davamlı fəaliyyətlərini təmin etmiş olacaq. Bir də ki, maliyyə imkanlarına çıxış məsələsi, yəni maliyyə vəsaitlərinin çıxış imkanları genişlənəcək. Yəni kredit əldə eləmək üçün girovları olmayan fermerlər öz məhsullarını girov qoyaraq, onları sığortalayaraq artıq kredit əldə etmək imkanları çox rahat olacaq. Bu, banklar üçün də bir rahat kreditləşmə imkanı yaradacaqdır. Biz kreditləşməyə toxunduq, eyni zamanda müxtəlif məsələlər istiqamətində siz ətraflı məlumat verirsiniz, amma burada bir məsələ də var. İstər əkin sahəsində məşğul olan şəxs və yaxud da hər hansısa bir fermer öz heyvanını belə deyək, sığortalayıb, yaxşı sığorta başa çatdı. Bu şəxslərin bir öhdəlikləri var mı? Yəni onların qarşısında hansısa bir öhdəliklər dayanır mı? Bəli, əlbəttə ki, dayanır. Bu çox mütləq, çox vacib xüsusi vurğulanması bir məqamdır. Ki buna biz detallı izah gətirək ki, izləyicilərimiz fikirləşməsin ki, fermerlər xüsusən də mən məsəl üçün öz heyvanımı ya da əkin sahəmi sığortaladım, artıq mənim heç bir öhdəliyim yoxdur. Bilirsiniz, yəni bu istehlakçılar, yəni fermerlər, misal üçün heyvan sahibi öz heyvanını sığortalayırsa, bu o demək deyil ki, zootexniki tədbirlərə riayət etməməlidir. Yəni heyvanın saxlanma şəraitidir. Onun vaxtı-vaxtı peyvəndlənməsidir, baxılması, yemlənməsi. Buna xüsusi diqqət yetirilməlidir. Yəni insan heyvanı düzgün baxışa həyata keçirmirsə, zootexnik tədbirlərə riayət eləmirsə və heyvan bundan tələf olursa, artıq bu sığorta hadisəsi deyil. Bilavasitə insanın
laqeyd münasibətindən yaranan bir nəticədir. Və yaxud bitkilərə gəldikdə. Misal üçün, kimsə əkin ərazisi var, bilir ki, qonşu kənddə bir hansı xəstəlik yaranıbdır və bu aqrotexniki tədbirlərə riayət etməlidir. Dərmanlamalıdır, vaxtı-vaxtında gübrələrini verməlidir. Bu şeyləri eləmir və düşünür ki, mənim sığortam var. Bu hallar əlbəttə ki, belə deyim, müvafiq icra hakimiyyəti orqanı tərəfindən, Nazirlər Kabineti tərəfindən aqrotexniki tədbirlərin həyata keçirilməsinə dair və yaxud baytarlıq xidmətlərinə dair müəyyən bir tələbləri qoyubdur. Və fermerlər o öhdəliləri icra etməlidirlər. Yəni öz heyvanına düzgün yemlənməsi, qidalanması buna nəzarət edilməlidirlər və yaxud əkin ərazilərinin düzgün qulluq edilməsinə xüsusi diqqət yetirməlidirlər. Yəni bunlardan savayı ola yaranacaq ortaya gələcək problemləri Aqrar Sığorta Fondu qarşılayacaq. Ümumilikdə il sona çatır və biz ili başa vururuq, amma nəzərə alsaq ki, qarşıda bizi növbəti il gözləyir. Bax, bu istiqamətdə belə deyək, sığortanın əhadə etdiyi məhsulların siyasını biz böyüdə biləcəyikmi və yaxud da böyüyəcəksə burada hansı əlavə bitkilərin daxil olması da nəzərdə tutulur ki, həmin fermerlər yaxud da sahibkarlar da artıq rahat ola bilərlər ki, gələcəkdə onların da əkdikləri məhsullar, belə deyək, öz məhsullarını daha doğrusu sığorta eləyə biləcəklər. Hal-hazırda düzgün vurğuladınız, biz cəmi 14 bitki ilə başlamışıq. Aha. Bu 14 bitki ümumiyyətlə əkin ərazilərinin 85% və subsidiya verilən belə deyim də, o bitkilərin 79% təşkil edir. Yəni əksər üstünlüyü təminat altına almışıq. Bundan sonraki dövrdə biz mərhələli şəkildə yəni xidmətlərin əhatəsini genişləndirəcəyik. Yəni hal-hazırda 14 bitki ilə ili başa vurmağımıza baxmayaraq 2021-in hədəfi bitki sayılarını 40-a çatdırmaqdır. Bu hansı bitkilər olacaqdır? Bu hal-hazırda bunun barəsində müzakirələr gedir. Burada əsas meyarlar hansıdır? Qida təhlükəsizliyi, strateji əhəmiyyətli məhsulların sığortalanmasıdır. İxracın gücləndirilməsi prizmasından hansı məhsullar ola bilər. Bu dəqiqə o müzakirələr gedir və düşünürük ki, ilin əvvəlində biz o barədə kifayət edir geniş məlumat verəcəyik, nələri sığortalayacaq. Bununla yanaşı, heyvanların sığortalanmasında hal-hazırda iri buynuzlu 1-7 yaşlı südlü inəklərin sığortalanması və camışların sığortalanması xidmət təqdim olunur. Biz bunu da genişləndirəcəyik. Orada südlü ilə yanaşı ətlik inəklər və camışların sığortalanması olacaq. Bununla yanaşı xırda buynuzlu heyvanların sığortalanması olacaq, arı təsərrüfatlarının sığortalanması olacaq. Yəni ildən ilə biz xidmət əhatəsini genişləndirəcəyik. Bunu dərhal niyə eləmək olmur? Ona görə ki, nəzər almaq lazım ki, bu yeni bir sahədir. Bu sahədə kifayətlər hazırlanmış mütəxəssislər olmalıdır. Həm riski qiymətləndirsinlər, həm sığorta hadisəsi zamanı nə fondu zərərlə üzə qoysunlar, nə də istehlakçıların hüquqlarını tapdalasınlar. Yəni bunu nəzərə alaraq biz mərhələli şəkildə bunu genişləndirəcəyik. Maraqlı məqamlara toxunursunuz və sığorta dedikdə biz daha çox gəlin qəbul edək ki, Azərbaycanda avtomobillərin icbari sığortasında belə bir məqam var. Məsəl üçün, avtomobil sürücüsü bir neçə il ard-arda avtoqəza törətmədiyi halda ona müəyyən güzəşlər olunur və o ödədiyi icbari sığortanın məbləğində azalmalar olur. Məsəl üçün, ödəyirdi 80 manat, bu il qəza eləməyib 75 manat, daha sonra 70 manat, yəni məbləğ müəyyən faizlər əsasında aşağı düşür. Aqrar sığortada fermerləri, sahibkarları, bax, bu cür belə deyək, sığortalarda qiymətlərin azalması gözləyirmi? Eyni mexanizm aqrar sığortada tətbiq olunacaq. Aha, yəni, bu yenilik olacaq yəqin ki. Bu yenilikdir və zərərsizlik güzəşdi deyək buna. Yəni, insan ildən ilə davamlı olaraq sığortalır və hadisəsi baş vermirsə, əlbəttə ki, onun sığorta haqqısına endirimlər tətbiq olunacaq. Buna yanaşı, digər endirimlər də var. Yəni, icbari sığortada yalnız bir yanaşmadırsa, burada fərqli yanaşmalar olacaq. Dediyimiz kimi, zərərsizlik güzəşdi ilə yanaşı, burada olacaq. Aha. Gənc fermer güzəşdi. Misal üçün, 29 yaşına qədər olan fermerlər xüsusi güzəşlər əldə edəcəklər. Bununla yanaşı, misal üçün, təbii fəlakətlərdən qorunması üçün təsərrüfatların hansısa bir konstruksiya istifadə edirlərsə, misal üçün, bilirik ki, bağçılıqda doludan qorunmaq üçün müəyyən bir torlar istifadə edirlər. Bu da o deməkdir ki, avtomatik olaraq baş verə biləcək zərərin ehtimalını azaltmış olur. Bu hallardan, bu konstruksiyalardan istifadə etmiş şəxslərə, təsərrüfatlarda əlavə olaraq güzəşlər tətbiq olunacaq və ümumi güzəşlərin həcmi 25%-ə qədər olması nəzərdə tutulub. Ümumiyyətlə, Fuad müəllim, son olaraq istəyirdim buna da bir qısa cavab verək ki, fermerlər aqrar sığorta üçün konkret olaraq hansı qapını döhməli, hansı ünvana müraciət etməlidirlər? Hal-hazırda fermerlər Azərbaycanda fəaliyyət göstərən 7 sığorta şirkətləri, yəni bu Paşa sığortadır,
qalası oradadır. Hansı şirket, o dediyimiz adalığım şirketler birbaşa bizim sistemin iştirakçılarıdır. Hansılar ki bu xidmətləri təqdim edə bilərlər. Yəni bu dediyim Paşa, Qala, Az Sığorta, Sənaye Sığortadır, Bakı Sığortadır, Mega Sığortadır və Xalq Sığortadır. Bu şirkətlərə müraciət etməklə xidmətlər əldə edə bilərlər. Bununla yanaşı yeni yaradılmış Aqrar Sığorta Müştərək Sığorta Şirkətinə də müraciət edə bilərlər. Yəni o sığorta şirkətdə xidmətlər təqdim edə bilər. Aqrar Sığorta Fonduna da birbaşa müraciət etmə imkanları var. Bizim çağrı mərkəzimiz var. İnsanlar ora zəng vurmaqla yəni xidmətləri hardan, necə və mansiyondan əldə edəcəklərini öyrənə bilərlər. Fatma, çox qısa istədim buna da cavab verəsiniz. Fermerlər xüsusən bu heyvandarlıqda sığorta ilə bağlı onlara hər hansı peyvənddə yaxud da bir kalanmasında hansı üstünlüklər onlara tətbiq ediləcək? Yəni bu növbəti dövrlərdə yəni yeni mexanizm olduğundan biz əlbəttə ki ildən ilə yaranan bir nəticələri təhlil edəcəyik və fermerlərə təqdim edəcəyimiz xidmətləri daha da təkmilləşdirməsi barəsində düşünəcəyik. Bu hazırda bu barədə nəsə demək bir tezdir. Lakin peyvəndlənməyə misal üçün xüsusi diqqət yetirən təsərrüfatlara müəyyən bir belə deyim də xidmətlər fərqli təqdim oluna biləcək. O ki, qaldı bir kalanma. Bir kalanma məsələsində qeyd edeyim ki, Azərbaycanda bir kalanma üzrə vahid mərkəzi bir sistem yaradılar. Hal-hazırda Azərbaycan ithal olunan heyvanlar bir kalanmışdılar. Lakin təsərrüfatlar, kimlərin ki öz heyvanları var burada, onlar bir kalanması ilə baş tutmayıbdır. Yəni, bu vahid qeydiyyat sistemi heyvanlarda olmalıdır ki, biz bunları tam olaraq əhatə edə bilək, sığortala bilək. Yəni, belə deyək də, nəqliyyat vasitələri var, amma dövlət qeydiyyat nömrələri yoxdur. Bunları sığortalanması çətindir. Gələcəkdə bu sistemlər olandan sonra biz tam olaraq xidmət göstərə biləcəyik fermerlərə. Fatma Məhəmməd, sizə təşəkkür edirəm və işlərinizdə uğurlar arzulayıram. Qeyd edeyim ki, Real İntervyuda biz aqrar sığortanın prinsiplərini müzakirə etdik. Qonağım isə Aqrar Sığorta Fondunun İdarə Heyətinin sədri Fuad Sadıqov idi. Bizdən hələlik bu qədər, sizə Real izləməyə davam edin.